Ötən əsrin əvvəllərində Bolşevik erməni silahlı dəstələrinin Azərbaycan torpaqlarında həyata keçirdikləri kütləvi etnik təmizləmə və təcavüz siyasəti nəticəsində ölkəmizin müxtəlif bölgələrində 10 minlərlə günahsız Azərbaycanlı qətlə yetirilib. O zaman Quba qəzasında da vəhşi qırğınlar baş verib. Qubaya olan ən böyük hücum planı isə 1918-ci ilin məhz bugünü hazırlanıb. 1918-ci ilin yazında ermənilər bir neçə dəfə Qubaya hücum edib, qətillər törədib. Qubaya ən böyük hərbi qüvvə isə məhz 1918-ci ilin bugünündə yürüdülüb. Azərbaycanlara, o cümlədən türklərə qarşı qətillər törətməkdə ad çıxaran Amazaz Qubaya hücum planını da məhz gördüyünüz bu ərazidə müəyyənləşdirib. 1918-ci ilin yazında erməni Daşnak Balçevik hərbi qüvvələrinin hücumu 4 top, 8 plomyot və müxtəlif odlu silahlarla təchiz olunan 3000-ə dək canlı qüvvədən ibarət idi. Dəhşətli qırğınlar və qarətlər başlanır. Təkcə birinci gün şəhərin aşağı hissəsində 715 Azərbaycanlı öldürülür. Amaz Aslım rəhbərlik etdiyi hərbi qüvvə şəhəri 4 hissəyə bölərək qırğınları planlı şəkildə təşkil edirdi. Hamazas öz fikrini heç də gizlətmirdi. O bilirsiniz ki, qəzanın mərkəzi Quba şəhəridir və Quba şəhərinin əsas toplantıları keçirilən hissəsi Cümə məscidinin ətrafıdır və orada toplantı keçirir və bildirir ki, mən bura gəlməmişəm. Sovet İttifaqı, Bolşevik hökuməti qurmağa mən bura gəlmişəm ki, Şahdağa qədər burada yaşayan müsəlmanları, türk müsəlmanları məhv edim. Qanlı hadisələr nəticəsində bütünlükdə Quba qəzasında 16 mindən çox Azərbaycanlı qətlə yetirildi. Ermənilərin etnik təmizləmə siyasəti yürüdərək böyük bir ərazini öz təsir dairəsində saxlamağa çalışdığı bir zamanda Quba qəzasında yerli özünü müdafiə dəstələri yaradıldı. Qətliamların qarşısı alındı. Bu yerli müdafiə dəstələrinə Qubadan Əli bəy Zinski, Qusar ərazisində Möhlübəli Əfəndi adlı nüfuzlu şəxslər rəhbərlik edirdilər və həmin bu özünü müdafiə dəstələri də bu ermənilərin qırğın siyasətinə qarşı ciddi müqavimət göstərdilər, onlarla qəhrəmancasına döyüşdülər. Bu müddət Qafqaz İslam Ordusu Azərbaycana gələnə qədər ciddi müqavimət göstərə bildi özünü müdafiə dəstələri. Bütün bu soyqırımlar sovetlər dönəmində gizli saxlanılsa da, ölkəmiz müstəqilliyini bərpa etdikdən sonra tarixin qaranlıq səhifələri işıqlandı. 2007-ci ildə aşkarlanan soyqırımı məzarlığı, ərazidə ucaldılan Quba soyqırımı memorial kompleksi ermənilərin 1918-ci ildə törətdiyi qanlı cinayət aktını əyani faktlarla sübuta yetirir. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Quba.